Güvəndəsən layihəsinə start verdi. Azərbaycanın ən güvənli həkimlərini, iş adamlarını və öz sözünü öz işində deyən, sübut edən bütün insanlarını elə monitoringin efirində Güvəndəsən verilişində görəcəksiniz. İnşallah görüşəcəyik. Hər birinizi xoş gördük, hörmətli monitoring izləyiciləri. Güvəndəsən layihəsi efirdədir. Əlbəttə ki, mən Zümrüd Şahovanın təqdimatında bugünkü qonağım Qara Əliyevdir. Qara Əliyevi çoxunuz gözəl dost, dəyərli insan, çoxunuz ölkənin bir nömrəli koloristi, saç uzmanı, saçın peşəkarı kimi tanıyırsınız. Düzdür, mən də elə tanıyıram, amma onu da deyim ki, Qara Əliyevin çox gözəl də ifaları, zümzümələri var. Amma bu günləri biz ifaya, mahnıya toxunmayacaq. Biz bugün Qara ilə danışmayacaq. Səsdən, ifadan, musiqidən, mahnıdan. Biz bu günləri Qara ilə danışacaq. Adi bir oğlan. Bugün iş adamıdır, biznesi var. Xanımların, bəylərin sevilən simasıdır. Yanına gəlmək üçün, qəbuluna düşmək üçün bəlkə 10 gün əvvəldən yazılmaq lazımdır. Yəni, tapılmayan bir simadır. Əsas da işinin peşəkarıdır. Qara, xoş gəlmişsən. Çox sağ olasın, çox sağ ol, təşəkkür edirəm. Mən onu deyim ki, mən bir neçə dəfə cəhd elədim səndən müsahibə alım, səni verilişlərə dəvət elədim, gəlmədin. Gələ bilmirik, həqiqətən gələ bilməliyiz, amma bu dəfə gəldin. Söz verdim, bu səfər dedim, 100% gələcəm inşallah. Mən düşünürəm ki, sən daha çox danışmaq yox, işinlə, hərəkətinlə, öz belə necə deyim, gözəlliklər yaratmaqla daha çox məşğul olmaq istəyirsən. Ona görə ki, ruh dünyan, iş dünyan budur. Bəli. Bisincədə salamlayıram ilk növbədə hər kəsi. Çox sağ olun, təşəkkür edirəm dəvətiniz üçün. Bizim eyni zamanda neçə illər dostluğumuz vardı. Dostluğumuz olmağına baxmayaraq biz də iş işdi, bilirsiniz. Belə deyim ki, işdən danışırıq. İş mənim üçün çox önəmli bir faktordur. İşimi çox sevirəm. Həqiqətən sevdiyim işi gördüyümü düşünürəm. İşimdə daha da çox inkişaf eləmək istəyirəm və belə bir yanaşım ki, məsələyə ki, bir yerlərə gəlib çıxandan sonra ora gəlib çıxmaq bir çətindirsə, orada qalmaq daha çətindir. Qoruyub saxlamaq o işi daha çətindir. Həqiqətən, yəni, iş nə qədər böyürsə, məsuliyyət o qədər artır, o qədər yorulursan, o qədər əziyyət çəkirsən, o qədər vaxt cəhətdən çox əziyyət çəkirsən, orada qalmaq çox çətindir. Qara, sən saç ustası deyildin. Saç ustası olmaq da istəmirdin. Tamamilə başqa bir yeri oxudun, başqa bir sahənin adamı və bir gün gəlirsən rayondan, düşürsən şəhərə, qabağına müəyyən hədlər, müəyyən məqsədlər, niyyətlər qoyursan. Belə oldu ki, İstəyirəm oradan başlayaq. Belə deyim ki, biz bu təhsili əslində İstanbulda yaşadıq, biz ilk oradan başladıq. Və təbii ki, müəyyən çətinliklər o ki, biz istər İstanbuldakı həyatımızdan, istərsə də buradan çox müəyyən əziyyətlər çəkdik. Biz bu qədər böyümək, bu qədər inkişaf etmək, bura gəlib çıxmaq hədəfdən, məqsəddə yox idi. Sadəcə olaraq ki, biz normal yaşaya bilək dedik. O da çalışdıqca baxdıq ki, olur, çalışdıqca əziyyət çəkirsə, böyüyürsən, böyüdükcə də daha çox istəyirsən, güclənirsən. Güclənirsə də və orada qalmaq üçün daha çox çalışırsan. Qara, kim olmaq istəyirdin? Biz daha öncə danışmışdıq. Mən əslində bir daha dünyasında müğənni olmaq istəyərdim. Amma o vaxtların müəyyən maddi mənəvi çətinliklər olduğuna görə edə bilmədik biz bunu. Bu işə də bilsincə, yəni bu işi sevirək gəlməmişdim. Amma həqiqətən bu işi çox sevirəm. Ən çox necə çox sevirəm. Çünki mən bu gün yaşadığım həyatı bu işə borçluyam. Yəni idarə etdiyim avtomobili, uşaqlarımın təhsili, öz yaşayışım, evim, işim hamısı bu işin sayəsində oldu. Bu işi çox sevirəm, hörmət edirəm. Və mən hər zaman deyirəm ki, insan sevdiyi işi görməlidir və sevdiyi işi görə də işinə çoxlu hörmət eləməlidir. Yəni, bu gün bir dostundan, bəzən tanışından, uşağından, valideyndən kəsib işi və xərcləməlisən. Yəni, işi nə qədər hörmət eləyərsən, işin sənə onu qarşılığını verəcəkdir. Normal həyatda da belədir. Ən yaxın, əzizin belə olsun, sən ona bir hörmət elə, o da istərsəməz eyni şey sənə qaytaracaq. Bugün deyə bilərik, Qara Əliyev iş adamıdır və biznesi var, uğur qazanan insanlar sırasındadır.
Bizincə də baxır, uğur kimə görə dəyişir, kimə görə bizim iş çox zəifdir, kimə görə minlərlə insan var ki, əl çatmaz yerdəyəm, mən onun əlini çatmadığı yerdəyəm. İndi baxır öz prizmasından, məsələn, mən öz sahəmdə yaxşı olduğumu düşünürəm. Ya, misal, Bakıda bir yəni minlərlə salon var ki, yəni onun üçlüklə biz varıq, yəni. O yaxşı bir əlamətdir. İstər sima olaraq, istər biznes olaraq, istər bu sahədə öz sözünü demiş olaraq, yəni Bakıda yəni 1000 salondan 3 salonlar içərisində varıq biz. Uğurlu iş adamı olmaq üçün nələrə diqqət etmək lazımdır və hansı xüsusiyyətlər səndə elə əvvəldən olmalıdır? İş növbədə çalışqan olmalısan, əlincək olmamalısan, yəni işçivə qarşı. Məsələn, mən özüm 100-dən çox əməkdaşım var, baxmayaraq ki, mən hər gün saat 8-də işləyəm, bilirsiniz də bunu. Mən onun şahidiyəm. Bəli, 8-də işləyəm. Hətta vəziyyət elədir ki, mənə vaxt tapamır. Görürsünüz, yəni ona görə biznes adı sahibi olmaq. Yəni çox adam eşidirəm, mən biznes quracağam, iş yapacağam. Olacağam, o asan deyil. İnan səmiyyətimə o asan deyil. Ya zaten gəlib məni görürsünüz ki, mən bir dəqiqə belə. Mənim valideynim zəif vurur, mən telefon aça bilmirəm. Razıyam. İş o qədər çox olur, maşallah, hər şey elə olsun. Yəni tutduğu qopardan biri olmalısan, dözümlü olmalısan, hədəfinə caymamalısan və ən əsası bir problem nədir Zümrüd xanım? Bunu mən hər zaman həqiqət deyirəm. Yəni pul gəlir insana, insan o belə avtomobil idarə etmək kimi olur. Bəzən görürsün insanlar tez aşır, tez nə bilim səhvlərə yol verir, tez özündən. Məsələn, mən belə 200 min dollar borcum olur eyni insanam, 200 min dollar pulum olur yenə eyni insanam. Yəni o çox önəmli bir şeydir. Yəni pul səndə heç nəyi dəyişdirmir. Dəyişdirməməli. Dəyişdirdiyi anda ya sən yaxşı yaşaya bilərsən, yaxşı geyinə bilərsən, yaxşı xərcləyə bilərsən, amma ağıllı olmalısan da misal üçün yəni ağıllı olub o pulu idarə eləməlisən. İcazə verməyək ki, pul səni idarə eləsin. Pul səni idarə eləsə evin yıxıldı yəni. Sən pulu idarə eləməlisən. Yəni mən hər zaman deyirəm, dəyişilməz olaraq yəni deyirəm ki, bunu pul səni idarə etsə evin yıxıldı. Məsələn, mən öz əməkdaşlarım olur ki, məsələn mən qazandığım pulun %1%-ni qazanmır, amma məndən daha çox səhvlər edir, daha çox nə bilim insanların hörmətsizlik edir, belə də yaxşı hərəkət eləmir də. Yəni o təbii çox çəkmir o. Özün dedin, səhvlər edir. Qara Əliyevin hansı səhvləri var ki, öz-özünə bağışlamır? Vallahi elə bir böyük səhvlər etməmişəm. Mən əsası çox yaxşı evladam, evli olduğumu düşünürəm, çox yaxşı valideyn olduğumu düşünürəm. Yəni qalan məsələlər olur ki, yəni elə özüm bağışlamayacağım səhvlərim olmayıb yəni. Mən əsası valideynlərim yaşlaşır və mən ən böyük hədəflərim biri budur ki, mən çalışdım və bunlara çoxlu yaxşılıq edeyim, çoxlu pul xərcləyim, Qarğısına qalan. Hətta yəni bəli, bu çox önəmli faktordur. Yanında olum əlbəttə. Bu dəyərlərimi çox sevirəm. Hər zaman deyirəm, məndə elə dəyərlər yatır ki, çox insanda öz dəyərlərindən xəbəri yoxdur. Ona görə bu şeylərə çox diqqət edirəm. Yəni sizin üçün birinci öndə ailə dəyərləridir. Ailə dəyərləri çox önəmlidir. Ailə dəyərləri, şəxsi dəyərləri, iş dəyərləri. Bunlara mən daha çox diqqət edirəm və mən hər zaman qazandığım pulda hər zaman onu düşünürəm ki, birinci ağıllı olmaq lazımdır, ikinci o pulu bölmək lazımdır. Valideynlərlə, uşaqlarla. Yəni mən olmur da. Məsələn, mən illa ki avtomobili idarə edəcəm və o evdə yaşayacağam, amma mən kimə nəsə eləmirəm, uşaqların təhsilindən kəsirəm, valideynlərin nə bilim xərclindən kəsim bunu edim. Bunu heç zaman etmirəm. Çalışdığım qədərlə ki, avtomobilə çatana qədər bunu idarə edim, amma belə gedim belə. Amma deyirlər, insanın hədəfi böyük olmalıdır ki, yəni o hədəfə doğru da belə bütün gücünlə, istəyinlə, motivasiyanla hərəkət edəsən və ona nail olasan. Bəli, doğru məsələdir. Yəni bisincədir Zümrüd xanım, biznes valla bu gün mənim dostlarım da elə bilir ki, mən çox rahat yaşayıram. Amma əminəm siz yəni Allah şahid görmüsünüz bunu. Rahat yaşamırıq, həm psixolojik olaraq, həm mənəvi olaraq, həm zehin olaraq insan çox yorulur. Yəni ən böyük minnətimiz budur ki, xanımlarla çalışırıq. Həm xanım əməkdaşımız var, həm də xanımlara xidmət göstəririk. Qara, dedin ki, mənim özümə bağışlamadığı səhv yoxdur. Əgər varsa da, böyük səhvlər deyil. Yaxşı. Kiməsə, fərqi yoxdur. Xanım, kişi, qohum, valideyn, övlad, qarşı tərəf deyək də, yəni səndən başqa qarşı tərəf qarşında olan bağışlamadığın hansısa səhvləri varmı? Bisincədir, mən belə deyim, belə məsələ... Yəni sən onu heç vaxt bağışlamayacaqsan? Elə bir şeyim yoxdur, yəni mən bilsin, kiməm ki, Allah bağışlasın. Sadəcə olaraq bisincədir Zümrüd xanım, mən ətrafımda insana saxlamıram. Mən, yəni misal deyəlim, Zümrüd xanım mənə gələcəkdə elə bir səhv etmə ehtimalı varsa, mən bu gündən onu kəsirəm ki, oruc yeyib çıxmayaq yəni. Yəni onu bilə bilirsən? Bilə bilirəm. Öncədən bilə bilirsən. Qara Əliyev üçün sevgi nədir? Sevgi dəyişir də, nə biləm,
Məncə evlad sevgisi məncə belə başa düşürəm. Hər zaman insan beyni ilə qəlbi savaşır. Qəlb çox kövrək addımlar atır, amma beyin çox ağıllı addımlar atır. Və mən bu məsələlərdə çalışıram ki, hər zaman beyinlə hərəkət edim. Qəlbə icazə vermirəm çox. Belə. Və buna görə peşman olduğunuz anlar da olub. Təbii sözsüz ki, olur. Yəni əziyyət çəkirsən bəzən, nə bilim, darıxırsan, pis olursan. Amma buna çalışdığın qədər çox yol verməməlisən. Yəni onu özün öz içində aşımalısan. Belə başa düşdüm ki, Qara hələ öz ruh əkizinin yarısını tapmayıb. Yox, ya tapıb özünün xəbəri yoxdur. Biz dostcasına biz danışmışdıq. Sizin gözəl bir sözünüz var, demişdiniz ki, yəni bəzən bir insana çox sağ ol deyərsən ki, o insan girir sənin həyatına və səni bilsin səndə müəyyən şeyləri oyadır, müəyyən bir titrək verir. Adrenalin. Hə, yəni o insana sağ ol deməlisən. Ürəyin işləməsinə kömək edir. Elə bir ki, işləmənin... Dedim ki, insanlar var, milyonları var ki, və o həqiqətən o işi hiss edə bilmir da. Əslində o insanın qəlbində o hissiyatları oyadan insanlara çox sağ ol deməli və o mənə demişdiniz və mən o insana sağ ol deyirəm. Nə yaxşı belə oldu həqiqətən. Amma çalışın o insanları da böyrünüzdə saxlayın, yanınızda saxlayın ki, ürək hələ cavan qalsın, siz bizə lazımsınız, saçlarımıza lazımsınız. Qara Əliyev televiziyanı izləyir. Televiziyanın bir çox əməkdaşları, aparıcı, müğənni, bir çox tanınmış xanımlar sizin yanınıza gəlirlər. Əlbəttə ki, saçlarını sizə etibar edirlər. Kim, hansı məşhur gəlsə, milyon belə versə, onu götürməzsiniz, onun kaprizinə dözməzsiniz və düşünürsünüz ki, bu mənlik deyil də. Yəni, mən bunu bəzəsəm də budur, bəzəməsəm də budur. Yəni, bu, necə deyim, bayağı tipindən çıxmayacaq. Baxın, belə deyim ki, ümumiyyətlə ad vermək istəmirəm. Bu nəinki məşhurlarda, istər iş xanımlarda, ev xanımlarda olur ki, bəzi müştərilər var ki, o müştəri itiriləcək müştəridir, işləmək lazım deyil müştərini. Çünki o nə sənin özüvə, nə işivə, nə iş yerivə, nə heç özünə hörmət eləmir də, başa düşürsünüzmü? Ona görə yaxşı şəkildə və təbii ki, bir dəfə olursa işləyirik, yəni səbirli və zorluysan ki, yəni bitsin. Sonra normal şəkildə Zümrüd xanım, çox xahiş edirəm, bir də bizə gəlməsə şad olarıq. Bunu deyirəm yəni. Amma siz axı hər gələn insanla siz axı dostluq münasibətləri qurmursunuz. Siz ona, o sizə iş gördürür. Siz bir pulun məbləğində iş görürsünüz. Yo, dostluq söhbəti heç misal bax, mən belə deyim ki, hər zaman deyirəm, o bəzən belə yanlışıma var, güclü qadın, yəni güclü qadının səsini yüksəldən, nə bilim, kobud danışan, üzr istəyirəm, tərbiyəsiz ifadələr edən güclü qadın deyil. Məsələn, bizə mən iş xanımlar var ki, məsələn, onun tabiəsində 100-dən çox kişi çalışır. Amma salona girir elə bir belə, heç onun girişinə hiss eləmirsən bu gəlib də. Yəni, sonra mən biləndə ki, 10 dəqiqədə orada mənim ki, salon bizə böyük bilirsiniz də, 10 dəqiqədə falan xanım məni gözləyir. O qədər utanıram ki, yəni o qədər sadəliyin qarşısında belə çox utanıram. Bəzən də insan gəlir, o milli maşınlar belə gəlir ki, yəni o elə düşünür o güclü qadın, amma o güclü qadın o cür olmalıdır. Mən çox güclü qadın görmüşəm. Güclü qadın olan bir xanımlar zaten söz işlətmir heç. Hə, mən güclüyəm demir. Yəni bilirsiniz, güclü mən bir xanım var, mən çox hörmət elədim xanımda, çox da güclü bir işi vardı və mən o insana 10 ildir bizim müştərimiz istərsəmiz müəyyən bir aramızda diyaloqlar yaranır. Mən o sual verdim, güclü qadın kimdir? Deyir, düzgün uşaq böyüdən, uşağın psixologiyası pozulması, müəyyən şeylər göz yuman. Bu, mən üçün deyir, güclü qadın odur. Mən hər zaman deyirəm və çox örnək gətirim xanım ki, yəni çox hörmət etdiyim xanımdır. Məncə güclü qadın odur. Qara, işlədiyin insanların 90-98% qadınlardır. Ümumiyyətlə, qadınlar çox çətindir. Nə istədiyini bilməyən, necə istədiyini bilməyən, kapris falan. Bu səni yormur ki. Çox yorur. Bilsincədir, mən daha öncə kişi saçı kəsirdim. Çarən olsaydı götürməzdin də, yəni qadın ustası olmazdın, qadın saç ustası. Çarən olsaydı. Yox, baxın, mən Azərbaycanda belə çətindir məsələ. Bilsincədir, mən bunu bəlkə kobud danışacağam. Yəni, bugün bir xanımın gözəlliyi onun dırnağından və ya saçından, ya makyajından ibarət deyil. Xanım var, misal üçün, onun istər çəkisindən, istər danışığından, istər mədəniyyətindən, istər ailə tərbiyəsindən. Heç kim deməzdim, biz çox xanımlarımız diqqət etmir buna. Düşünür ki, misal, mən gedib qarıya və ya başqa bir saç ustasına 150-200 manat verəcəm. Mən də oca oldum. O elə deyil, yəni əzizim. Biraz müəyyən şeydir. Məsələn, xanım gəlir ki, o qədər onun qüsurları var ki, onu problem eləmir. Amma mən bu saç rəngi bir ton oyan ben olsa, mən bunu çölə çıxa bilmərəm və ya da ki, 600 nəfər toya gedirəm, hamı mənə baxacaq. Elə bir anlayış yoxdur, yəni. Yəni, bax, tam təzad bir, yəni bu dəqiqə sən öz yəni kişi kimi mövqeyini yox, tamamilə başqa bir mövqeydən çıxış elədin. Xeyr, mən deyərdim ki, düzgün bir çıxış deyil. Nəyə görə?
bizim cəmiyyətdə bu günləri gözəl xanımla maraqlanırlar, gözəl xanıma baxırlar, gözəl xanıma elçi düşürlər, gözəl xanımla eyni stolu paylaşmaq istəyirlər, gözəl xanımla kofe içmək istəyirlər. Heç bir kişi baxımsız, eybəcər Sözsüz ki, belədir xanımın bu. yanında olmağı qoydum. Qaraş nömrəsini bəlkə telefondan bloklayır. Amma sən deyirsən ki, gözəllik o deyil, gözəllik tamamilə başqa bir şeydir. Yox, niyə ki? Yox. Sən istəyərsən sənin böyründə, yanında baxımsız xanım olsun. Sözsüz ki, heç bir bəy istəməz. Təbii ki, mən də istəmərəm bunu elə bir xanım. Amma deyirsən ki... Amma burada var ki, Zümrüt xanım, bu gün siz özünüz də bizim salonda bir dəfə şahid oldunuz, bunu yadınıza gəlirsə. Çox gözəl bir xanım, daxili çox çirkin bir hərəkət elədi. Siz bilirsiniz, salonda özünüz oradaydınız və siz durdunuz müraciət, yəni müdaxilə elədiniz ki, xanım siz nə edirsiniz? Bu yadınıza gəlir? Gözəllik indi hər zaman xaricindən, yəni sizin gözəllik hər zaman bu xaricdə, yəni 90-60-90 və yaxud da hansı ideal standartlar filan feşməkən deyil, amma gözəllik gözəllikdir də. Yox, baxın, bir xanım gözəl olmalıdır. Sizə bir sual baxımlı olmalıdır. Tamam, razıyam. Bu gün sizin özünüz nə qədər görmüşsünüz? Çox gözəl bir xanım, amma ağzını açanda... Yox, çoxdur, en qədərdir. Mən ona süni gözəllik yaxşı olar ki, 50-50 olsa daha yaxşı olar. Daha gözəl olar, hə. Razısan mənim fikrimlə. Gözəl və baxımlı qadınlar bu gün cəmiyyətdə sevilir. Yox, sözsüz sevilir. Daha çox sevilir və daha çox kişi tərəfindən bəyənilir. Razıyam. Zaten bisincə o gözəl xanımda bu gün gözəl qalmaq üçün müəyyən bir aylıq rasxodları var da. Bahalıq pul xərclənən şey həmişə baha olur da bu reallıqda. Pul xərclənən həmişə baha olur da. Yəni, bu gün biraz istənilən bir əşya götür. Daha yaxşı olan, daha gözəl olan daha bahadır da bu reallıqda. Qara, evlənmək üçün ayrı, əylənmək üçün ayrı. Biraz etikadan kənarda olsa. Həqiqətən elədimi? Yəni qadınlar bölünürmü bir neçə kateqoriyaya? Ki bu mənim evlənəcəyim qadındır, bu mənim uşaqlarımın anasıdır, ailəmin içidir, mənimdir. Amma bu isə mənim sırf gedib hardasa oturduğum... Baxın, mən sizə belə deyim sizə. Belə bir xanımdır. Baxın, mənim qız evladım yoxdur. Qardaşım qızı var, bilirsə, Sofiya. Allah saxlasın. Mən Sofiyanı, mənim qızımdır, yəni bizim qızımızdır. Və bizim Zümrüt xanım problem nədir? Bu gün evlənəsi xanım varkən niyə evlənəsi xanım olsun? Yaxşı olar ki, bəzən bizim uşaq vaxtı bizi belə aşıladılar da, yəni biz belə böyüdük ki, ancaq əxlaq, mən razıyım, əxlaq tam olmalıdır. Əxlaq yox, qonşu nə deyər? Fankəs nə deyər? Qohum nə dedi? Vay, mənim qızım 25 yaşı qalıb, ərə getməyib, mən biabır oldum. Bu gün bir xanım var ki, 25 yaşı var, bir dənə əxlaqı var, heç nə yoxdur. Heç nə yoxdur. İnsan nə danışa bilərsən, nə yaşaya bilərsən, nə eylənə bilərsən, nə ondan... Ancaq əxlaqı var. Ancaq əxlaqı var. Yəni, bir şey deyəndə əxlaqım var. Bu, yəni, nə bilim, biraz yaxşı olar ki, qız evlatlarımızı bir balaca dünya görüşünü açaq ki, zaten o sabah evlənəcəyi adamın həyatındaşı həm əylənəcəyi xanım olsun, həm evlənəcəyi xanım olsun. Nə gözəl dedi. Yəni, həqiqətən, bax, onu, əyləncə deyəndə biz, yəni, çox sərhədləri pozaraqdan olan hadisələrdən danışmırıq. Bu gün işlərimiz də var. Misal üçün, o bir müsahibə var, deyir, otelə ailəni gedərlər. Yəni, biz elə bir ki, xanımla çıxıb əylənsə, biz səfərəcək deyil, sən xanımındır, sənin ailəndir, sənin uşağındır, sən hansısa bir xanıma xərclədin pulu, hansısa bir xanıma... Öz ailənlə xərclədə, öz ailənlə yaşada bunu, nə olar ki? Həqiqətən, bu belədir ya, bu günləri bəylərimiz öz evindəki halalca xanımı ilə kluba gedə bilmir, restorana gedə bilmir. Klub restorana getmir. Birdən kimsə görüb deyər ki, klub deyən ölkəmizdə necə klublar var ki, Azərbaycan necə klublar var ki, hamısı sakit, rahat, yəni mədəni ortamdır. Yəni o cəhətdən. Yəni ora belə qıymır ki, birdən məni orada gəlib kimsə görər, deyər, həyat yoldaşı ilə bura gəlmişdi. Gəl də, nə olar ki? Mən onu deyirəm, baxın... Yəni evlənməli xanımlarımız həm də əylənməli xanımlarımız olsun. Bir kənarda, bir gün misal üçün bir kişilər var, mənə xanımını gətirir, amma yəni çəkilməsin, görməsən saçımı kişi işləyir. Valla bəzən elə olur ki, biz xanımların saçını işləyirik, heç mən xanımın üzünə diqqət edə bilmirəm heç. O qədər iş çox, bir də mənim məsuliyyətim... Həqiqətən var elə xanım. Valla çox var. Yəni heç kəs bilməsin ki, sənin saçını... Yoldaşı bilməsin də, misal üçün dostlarınız bilməsin ki, sən kişi yanına gedirsən. Yəni bizə bir istəyən xanımlar, yəni bir salonda bir ən azı bir 20 müştəri olur, xanım əməkdaşlarımız olur. Mən bəzən misal müştərinin saçını çalışırıq, bir video çəkirik. Bir ay sonra baxıram ki, nə gözəl xanımdır, mən diqqət eləməmişəm də yəni buna. O qədər üzə fikir vermirik. Saça fikir ver, saçı yanmasın, zədələnməsin. Yəni işi olan sevgimizdən təbii ki. Mən xanımın, yəni bəzən xanım olduğunu unudursan. Elə bir misal bir əşya işləyirsən, başa düşdün, bir pərdə tikirsən misal. Anladın mı? Yəni bəzən elə olur, yəni bizdə bəzi şey qırılır bu. Yaxşı olar ki, tam qırılsa daha yaxşı olar. Mən istəyirəm ki, yəni bu gün elə qız böyüdək ki, qızımız evlənəcək kişinin
həm əyləndiyi xanım olsun, həm evləndiyi xanım olsun. Yox, gəlin biz birinci elə oğlanı böyüdək də. Gəlin oğul övladlarımıza elə tərbiyə verək ki, onlar ailə dəyərləri mən başa düşdüm. Milli mənəvi dəyərlərimiz başa düşdüm. Müəyyən əqidəmiz var, tariximiz var. Bunları hər şeyi başa düşdüm. Amma yəni xanımlara əsas da məsələn müəyyən necə deyim sizə biraz plastik əməliyyatlar və ilaxır və s. bunlar olunan xanımlara yəni öz evində halalca, təbii xanımını belə xanımlara dəyişməsinlər. Razı. Yox, əgər elə xanımın olmağını istəyirsinizsə yanınızda, elə götürün bu xanımı, aparın, saçın saraltın, silikon ləpdirin, mən bir kişi olaraq deyim və yaxud da xanımla çalışan bir əməkdaş olaraq deyim ki, bu gün bu istənilən kişiyə aiddir ki, istənilən kişi evindəki xanımını hər nə qədər də gəzdirməsə, hər nə qədər nə bilim diqqət etməsə, aparılmasa, nəsə bir vaxt ayırmasa da, çöldə nə qədər gözəl xanım olursa, nə qədər vaxt ayırsın, əmin ol ki, evdəkinin çöldəkini daha çox istəyir. Bax, inan səmiyyəti bu kişilər adından deyirəm mən sizə. Yəni, çöldəş xanım nə qədər... Bilirsiniz, çöldəş xanım daha parlaq olur, daha göz qamaşdırır. Amma əmin ol ki, evdəş xanımını çöldəşindən daha çox dəyərli tutur. İnan səmiyyəti. Vallahi, bu belə. Bu kişilər adından deyə bilərəm ki, bu belədir. Qurban, mən o dəyəri neyinirəm? Mən o dəyər lazım deyil ki, mən ancaq səhər çıxanda, bir axşam evə gələndə mən bu sifətini görürüm. O dəyər nədir? Haçan düzələcək? Yəni, o dəyər qalsın onun ölçümə, elə dəyər istəmirəm. Kişilərimiz haçan, biz ikimiz də oğul evlatlarımız vardı. Və biz hələ də, inşallah, biz hələ də o beyindəyik ki, o nə deyər, bu nə deyərə. Biz bu sənətə gələndə qardaşımla, papa evdə müəyyən mübahisələr çox oldu ki, falan kəs nə deyər, o pis baxar, o vaxtda bizi bu şey gələndə əlbəttə. Bu işdə bir lasına gələn oğlanlar var idi. Bizim üçün belə saqqallı kişilər yox idi. Yəni. Ona görə biz yəni 15 ildir bu işdə çalışırıq və hələ maşallah olsun ki, hər şey sağlamdır, hər şey yaxşı gedirik. Ona görə o bu deyənə çox fikir verməməlisən. Bu gün o bu deyən insanlar bizə indi başqa cür baxır, ta başqa cür baxır. Belə baxır, indi bu cür baxır. Ona görə biz nə xanımlara, nə bəylərə, yəni uşaqlarla söhbət edirik. Yəni, hər ikisini bu şəkildə böyüdə bilsək, inşallah yaxşı olar. İnşallah. Qara yerindən razıdır. Yox, bu yerindən yox. Burada güvəndəsən, buradan razısan. Ümumiyyətlə, yerindən razısan. Həm həyatında, həm iş karyeranda. Mən hər zaman, belə deyim ki, mən Bakıya iş gəldiyim gün biz parkda yatırdıq. Və mən bu gün nə qədər pis günüm olsa, mənə danışmısan. O gün müqayisə edirəm, yəni mən müşkül, çox razıyım. Milli parkda dedi, bir baxdım. Dedim, bax, orada mənim salonum olacaq. Və üstündən neçə müddət keçdi? Üstündən xeyli müddət keçib, amma biz salonu artıq o məsələdən 5 il sonra o salon oldu artıq. Yaxşı, bundan sonra 5 ildən sonra harada özünü görürsən? Valla 5 il sonra mən hər zaman deyirəm, hər şey ola bilər. Amma mən ən əsası, bayaq dediyim kimi, sağlam qalmağa çox diqqət edirəm, sağlam yaşamağa diqqət edirəm. Və hər zaman Allah bizi pis insanlardan, mərdəməzar insanlara uzaq eləsin ki, biz normal yaşaya bilərik. Yəni, mənə heç vaxt hədəfim olmuyor. Filan avtomobili idarə etməliyəm, filan evdə yaşamalıyam. Bu elə bir heç vaxt dərdəm olmuyor. Həqiqətən dərdəm olmuşdur. Yəni, mənim sağlam yatıb, sağlam durub, sağlam işimə gedə bilirəmsə, məndən xoşbəxt olmamalı zaten. Bəzən bilsincədir, bəzən bu gənclərə daha çox olur, bizim əməkdaşlara çox olur ki, mən misal üçün falan kəs istər bəy, istər xanım, falan kəs sevirəm, mən onsuz yaşaya bilmərəm, özümü öldürərəm və bunalıma girir, pis yaşayır. Və mən hər zaman deyirəm ki, gecə gün ac qal və su içmə də, o insan onu yada düşməyəcək sənin. Sən bəzən insan rahatçılıq batırıyor adama. Əgər bunu içindən deyirsən, mən betona dönüm. Valla içimdən deyirəm, inan səmiyyət. Ki, mən bunu bacardım, bilirsiniz də bunu. Onu deyirəm. Bacardım da bunu. Yəni, bilsincədir. Qara xatirələrə yazdıq. Ona görə. Sözsüz ki, hər bir kişinin həyatında o 5 dənə xanım olur. Yox, bunu deyirəm. Hər bir kişinin həyatında o kişinin həyatına imza atmış bir qadın vardır. Sözsüz ki, var. Amma çalışaq bunu çox dərinləşdirməyək. Bugün, bax, sənin yolundan davam eləmək istəyən çox gənclərimiz var. İnsan var, bəli. Həqiqətən var. Çox istəyirlər ki, onlar da ölkənin elə bir nömrəli, sevilən koloristləri olsunlar, sevilən saç ustaları olsunlar. Hətta sənin ətrafında var, yanında var, öyrənənlər var, öyrənib artıq başqa digər salonlarda öz iş təcrübələrlə məşğul olanlar var, bölüşənlər var. Gənclərə, bugünün gənclərinə fərq yoxdur. Salon işini davam elətdirəcəklər, usta olacaqlar, kolorist olacaqlar. Ümumiyyətlə, gənclərə nəsihətin, məsləhətin. Ona görə ki, yetərincə cəmiyyətdə hörməti olan, dəyəri olan, artıq öz işinə sahib
bir insansan və bunun sənin bu məsləhəti verməyə sənin kimi insanların haqqı var. Bax, belə deyim, çox gözəl bir mövzu toxundunuz. Həqiqətən bu gün minlərlə gənclər var ki, istər biznes olaraq, istər iş olaraq mənim yerimdə olmaq istəyirlər. Amma bunlar mənim çəkdiyim əziyyəti çəkmədən olmaq istəyirlər. O çox çətin məsələdir. Yəni çox rahat gəlmək istəyirlər. Çox rahat, yəni bu gənclərdə son zamanlarda əsasən oğlanlara daha çox tənbəllik yaranıbdır. Yəni elə bir ki, bilsincə, o əziyyəti çəkmədən ora sahib olmaq, birincisi ola bilmirsən, ikincisi ora sahib olsan belə, əmin ol ki, orada qala bilmirsən, çox səhv edəsən. Çünki belə bilsin, belə o döyə-döyə gələsən orada, başa düşürsən belə. Bəzən bizə tələbə gəlir ki, kursları tələbə götürürük. Deyir ki, misal üçün, mənə bu balaca işləri buraxın, mənə bir dənə elə ambriyaj eləməyi öyrədin. Yəni birinci mərtəbədən birbaşa ona qalxın. Yəni ortalar lazım deyil. Bunları buraxın, mən promo ilə ambriyaj eləyim. Yəni bu olmaz, bu çünki etap olmalıdır hər bir şey. Yəni bəs tələbə götürüb kursa, misal bu işdə ilişib qarşıda bir dəfə saxlayacaq orada. O işi tam aşana qədər sonra növbəti işə belə işləyirik inşallah. 2025-26 saç rəngləri, trendlər, saç kəsimləri. Saç rəngləri belə deyim ki, adətən ilə görə, ölkəyə görə dəyişir. Amma adətən bizdə hökm sürən 3 rəng daha çox aktual qalır ki, kül rəngi, karamel rəngi və son zamanlar 5 tonlar çox dəb alıb ki, o çox yaxşıdır. Bizim saçlarda həm zərər vermir, həm də ki, bizim xanımlar daha uğurlanır. Kəsimlər? Kəsimlər də, o da ən çox İtalyan kəsimlər bizim xanımların saçlarında daha yaxşı nəticə verir. Çünki bizim saçlar qalın şişən saçlardır. Yəni saçların müəyyən məsələdir ki, təbii ki, hər gün ukladka eləmə baxım tələb edir. Yəni bir xanım ukladka etdirmədən saç yaxşı qalır saç başdan. Və sonda mənim öz sualım var. Mənim bir Abbasım xanım, mənim saçım niyə saralmır? Niyə mən 10 ildir mən tanıyıram sizi? Siz də məni tanıyırsınız, amma mənim saçım saralmır. Siz həyatda hər nə qədər də belə o dediyinizi edən insan, amma saç cəhətdən çox zəif xanımsınız ki, yəni mən sizin saçınızı açmışdım, mən xaricdə olanda siz məni yığdınız ki, mən qara boya qoymaq dedim, qoyum Zümrüt xanım, mən bir də yaxın durmayacağam və yaxın durmuram sözsüz ki. Yəni bir sözün saça qara boya qoymayın, çıxmaq çox çətin olur. Yəni mən qaranın bax bu üzünü sevirəm. Dostuq, okey, iş görürük, başqa bir məsələ, amma öz işinin peşəkarıdır. Adam öz işinin mükəmməlidir. Olmaz, olar. Bu kapriz deyil. Mən də bilirəm ki, bu saçdan sarı saç alınmayacaq. Bax, həqiqətən mən çox xoşbəxt bir insanam ki, şanslı bir insanam ki, ətrafımda, yenə deyirəm, dost başqa, iş yoldaşı başqa, amma belə gözəl koloristlərimiz var, belə gözəl saç ustalarımız var, işini mükəmməl bilən insanlar var. Qaradan elə bugünün monitoringdə güvəndəsən layihəsində, bax, bugünə son söz. Son söz, mən sizin layihəniz yenidir. Siz hər bir layihədə uğur qazanmışsınız və mən çox inanıram və istəyirəm ki, bu layihəniz çox yaxşı olsun, çox uğurlu olsun. Və mən Zümrütdə hər zaman dediyim bir söz var ki, həqiqətən siz o qədər qabiliyyətli bir xanımsınız ki, siz hər zaman elə bir ki, onun hələ altından üstünə çıxa bilməmişsiniz hələ. O bəzi şeylər gec olur, bəzən şans olmur, amma siz daha yaxşı yerləri çoxdan hak edirsiniz. İnşallah inanırım ki, olacaqdır. İnşallah. İnsan axırı yaxşı olsun. İnşallah. Çox təşəkkür edirəm Qara. Yenə deyirəm ki, Qara Əliyevi yəni çox efirlərə dəvət eləmişəm. Mən özüm belə çox seçici davranıb, gəlməyib, nəinki mən bir çox aparıcılarımız, mən təşəkkür edirəm. Monitoringdə güvəndəsən də elə sənin kimi güvənli bir dostu, güvənli bir insanı, iş adamını görmək bizim üçün çox xoş oldu. Xoş oldu. Gələn həftə mütləq görüşəcəyik. Sağ olun, salamat qalın.